Азербайджан, родимый край, край талантливых музыкантов и певцов. Земля здесь словно засеяна музыкой, песни льются с небес. Карабах называют колыбелью музыки, консерваторией Азербайджана. Çok haddinden artık, ister Grajanski, ister Gravayini, onlar esir götürdü bütün Azerbaycan milletini yaşatmak imkan verdi. Öldürdüler, Azerbaycan'ın gözlerini çıkardılar, kulaklarını kesildiler, dişli ağızlarının ağızdan iş kızıl dişleri çıkardılar, diri diri. Muharebə benim insanatımı elimden aldı. Sen benim köksümde, ben sakin yaşayabildim. Ben senin köksümde, eksik bir zerre. Gözüm beni çok gördü. Ama aynı bir şey kördü. Bizim lakabımız kördü. Niye? Vatan için. Ben yine giderim Karabağ'a. Yine de buluşarım. Bakma şu gözümde. Giderim. Bizi tuttular. Yapardılar ne bileyim yıldılar bir. Toğlanın içine, mal toğlasının içine. Çabanları çıkarttılar. Seçtiler, güllelediler gözümüzün kavaldı. Beni çok pis güne koymuştular. Ben diyen dil hamını. Kolusundan, kılçısından, kulağı düşen, burnu düşen. O kadar dövmüştüler ki dayı. Benim aylarının gözüm açılmırdı. Gözüm öyle bilirdim ki temiz kör olup gidim. Bak pastanı ayağım sarıldı. Pastanı. Görünce de mahvet. O vakit hamı işleyirdi. Hamı kuşkat yaşıyordu o vakit. Ama hapise başlayandan sonra günlerimiz ağır geçti. 25'i İkmalistan çiçeğince de Ermanlar her taraftan atışa tuttular kendini, toplum. Evden çıkmağa bir yeri yok idi, güllerin kabağına. Bir Erman okumdaydı, üstten çıktı. Öyle bir 5 saniyenin içinde bütün her şey gözün kabağına geçir. Hamun siyah göz vatanına kaçtın. Öz doğuluyla. Tarixə sığmayan ermənilər bir hadisə törətdilər Xocalıda. Bizim körpəmizdən də keçmədilər Xocalıda. Öz Azərbaycan dilini o qədər gözəl, mükəmməl bilirdilər onlar. Hamısı qışqırdı ki, kim sağdı, kim sağdı. Kimsə dillənəndəki köməklə başından gülləyinə vururdular. Qaşmaq istəyirdi, çıxmaq istəyirdi. Ölmək istəmirdik. Yoldaşım 7 ay əsirlikdə qaldı. Yanvarın 4-ü yoldaşım rəhmətə getdi. Onda hər şeyimiz yaxşı idi. Atamız da sağ idi, ana da sağ idi, qardaş da sağ idi, yoldaşımız da. Hamısı elə bir ki, nə bilim, Xocalı başı tam başqa bir gözəlliyi idi. Şuşa onu kimi, Laçın onu kimi. Nə qədər gözəl dünyanı gəlsən də o yerin gözəlliklərin heç nə verə bilmir. Ermənilərin əhalisi burada yox idi. Çoxdan çıxıb getmişdilər. İşi ola ola atdım o işi, getdim. Niyə? Çünki belə gedən olmasaydı torpaqlarımız gəlib Bakıya kimi çatacaqdılar. Xoşbəxtəm ki, bu vətən üçün nəsə eləmişim. Qışlarım olan vaxtı daha xoşbəxt idim. İndi məcburam, hələ bir türmədə oturmuşam evdə. Ayda bir dəfə gücünün özünü həyətə yürüyüş edirəm, çıxartdım, protez məzadım. Həvəs qalmır adamda sadəcə. Vətənsiz xoşbəxtlik ola bilməz. Hamı istəyər ki, öz yerində xoşbəxt olsun, doğulduğu yer. Gecələr adam fikirləşir, yuxu kimi hər şey gəlir, gözünə varlığa keçir. Xoşbəxtliyim onda görə bilərəm ki, şəhidlərin qanı yerdə qalmadı. Özümü xoşbəxt hiss eləmirəm torpaq alana ki. Qarabağ alına o yaralı əğimlə
Əxyalın Qarabağa gedəm, onda elə bilərəm, dünyada mənlə xoşbaxt adam yoxdur. Düzdür, biraz uşaqlarıma görə, amma daxilən xoşbaxt hiss eləmdim özümü heç vaxt. O əzabları görəndən sonra mən heç vaxt özümü xoşbaxt hiss eləməmişəm. 23 ildə xoşbəxtlik nə olacaq idi bilmirəm.